Təşkilatçılar və Avropa Yayın Birliyi yarışın hər hansı münaqişələrə və ya etirazlara yol aça biləcəyi məkanda keçirilməsinə qarşı olduğunu bildirib. Eyni zamanda qeyd edilib ki, İsrail müsabiqəni Qüdsdə keçirsə, bir çox Avropa ölkələri mahnı müsabiqəsini boykot edə bilər. Qeyd edək ki, bu il Portuqaliyanın paytaxtı Lissabonda keçirilən Eurovision 2018 mahnı müsabiqəsinin qalibi İsrail təmsilçisi Netto olub. O, toy mahnısını ifa edərək 529 xalla yarışmada birinci yerə çıxıb. Bundan sonra İsrailin baş naziri Binyamin Netanyahu Twitter hesabında Netanı təbrik edib və müsabiqənin gələn il Qüdsdə keçiriləcəyini bəyan edib.